Kalil Bəyli Turgut. Şəhid Mayor İbbadov Akşin. Şəhid Leytinant Seyidov Nihat. Azərbaycan Silahlı Qüvvələrinin baş leytinatı Abbas Bəyli Həmid. Mayor Emin Süleymanov. Mayor Zamanov Sənan. Şəhid Süleymanlı Kənan. Azərbaycan Silahlı Qüvvələrinin gizli Xudayar Yusifzadə. Azərbaycan Silahlı Qüvvələrinin General Mayoru Polad Həşimov. 052 qrupunun baş giziri Şəhid Mehrab Niftəliyev. Təyinatlı Qüvvələrinin diversantı Kəşfiyyat Gizli Zahir Mübarizoğlu Ələskərli. Mayor Artilleriyatı Aliyev Elçin. Şəhid Nofəl Quliyev. Abdullayev Rəşad. Şəhid Polkovnik Leytinant Azər Mikayev. Mayor Fərid Əkbərov. Vətən uğrunda medallə təltif olunan Süleyman Qarayev. Şəhid Yusifov Münasib. Biz 7B sinifi olaraq bu il yeni il keçirtmək istəmirik və yeni il keçirdənlərə deyirik. Yeni il keçirtməyin, bu qədər şəhidə hörmət edək.